Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye'nin Haber Global kanalı, ülke prezidenti Recep Tayyip Erdoğan'ın ABŞ Kongresi Nümayəndələr Palatasının sədri Nancy Pelosi'nin Ermənistan'a səfəriyle bağlı verdiği şərhə diqqət çəkib. Bununla bağlı telekanalın efirində yayımlanan video materiallarda Erdoğan'ın Azərbaycan Prezidenti İlham Əliyevlə danışıqdan sonra məsələ ilə bağlı addımlar atacağını bildirdiyi vurğulanıb. Həmçinin Türkiyə Prezidentinin açıqlamalarına əsasən qeyd olunub ki, dövlət başçısının Praqada keçirilən Avropa Siyasi Birliyinin sammiti çərçivəsində Ermənistanın baş naziri Nikol Paşinyanla görüşü baş tuta bilər. Daha ətraflı Xəbər Qlobalın video görüntüləri.